Salam, xoş gördük sizin hər birinizi. Bugün sizinlə birlikdə vergi, yəni dövlət vergilərindən biri təşkil olan hüquqi şəxslərin mənfəət vergisi barədə təqdimata başlayırıq. Hüquqi şəxslərin mənfəət vergisi büdcə gəlirlərində xüsusi çəkisi olan vergi növüdür. Və bu vergi növü öz hesablama metodikası və öz tətbiqi dairəsinə görə çox fərqlənir və xüsusi hallarla səciyyələnir. Sizinlə birlikdə ilk növbədə bu mövzuda hansı məsələlərə diqqət etdirəcək, onu nəzərdən keçirək. Birinci, anlayışlar təsnifatına baxılacaqdır. Çünki burada müəyyən spesifik anlayışlardan istifadə olunur ki, biz buna sizə aydınlıq gətirmək istərdik. Növbəti, vergi ödəyiciləri, yəni hüquqi şəxslərin mənfəət vergisi ödəyiciləri kimlər hesab olunur, bunlara diqqət edəcək. Və nəhayət, vergi ödəyicisi sayılmayan şəxslər, yəni burada kateqori olaraq hüquqi şəxslərin mənfəət vergisi ödəyiciləri sayılmayan hansı şəxslərdir, bunlara nəzər yetirərək məlumat verməyə çalışacaq. Anlayışların ümumi təsnifatına qeyd edək ki, burada əsas mənfəət anlayışı, hüquqi şəxs anlayışı, müəssisə anlayışı, sahibkarlıq və qeyri-kommersiya fəaliyyəti anlayışlarına diqqət yetiriləcəkdir. İlk növbədə mənfəət anlayışı. Mənfəət dedikdə əsasən rezident vergi ödəyicisinin mənfəət vergisindən azad olunan gəlirləri istisna olmaqla onun bütün gəlirləri ilə həmin gəlirlərin əldə edilməsi ilə bağlı vergi məcəlləsinin 10-cu fəslində, yəni mənfəət vergisi fəslində göstərilən gəlirdən çıxılan xərclər arasındakı fərqdir. Yəni mənfəət dedikdə müəssisənin bütün gəlirləri, yəni il ərzində o öz fəaliyyəti nəticəsində əldə etdiyi bütün gəlirlər bir növ dövriyyəsi çıxılsın, bu fəaliyyətin əldə olunması ilə, yəni gəlirdən çıxılan xərclər. Lakin hüquqi şəxsin mənfəət vergisini başa düşmək üçün ilk növbədə hüquqi şəxs anlayışı düzgün şərh olunmalıdır və düzgün anlamlı şəkildə tətbiq olunmalıdır. Hüquqi şəxs anlayışı mülki məcəllədə çox dəqiq və təfsirli şəkildə verilmişdir. Mülki məcəlləyə əsasən hüquqi şəxslər 3 kateqoriyaya bölünür. Kommersiya hüquqi şəxslər, yəni fəaliyyətinin əsas məqsədi mənfəət götürməkdən ibarət olan qurumlar, qeyri-kommersiya hüquqi şəxsləri, əsas məqsədi gəlir götürməkdən ibarət olmayan və götürülən mənfəət təsislər arasında bölünməyən qurumlar və nəhayət publik hüquqi şəxslər, yəni ümumdövlət və ya ictimai maraqlar daşıyan fəaliyyətlə məşğul olan qurumlar. Bu anlayış vergi məcəlləsinin, mülki məcəllənin 43.5-ci maddəsində göstərilmişdir. Bəli, biz hüquqi şəxs anlayışına vergi məcəlləsində rast gəlinə bilərik və prinsip etibarilə vergi məcəlləsində o anlayış mülki məcəllə anlayışı çərçivəsində verilmişdir. Çünki mülki məcəllə anlayışı sahəvi qanunvericilik aktıdır, vergi məcəlləsi spesifik sahəni, vergi məcəlləsi spesifik sahəni tənzimləyən normativ hüquqi aktdır. Hüquqi şəxs vergi məcəlləsində təfsir olunur ki, Azərbaycan Respublikasının və ya xarici dövlətin qanunvericiliyinə uyğun olaraq hüquqi şəxs statusunda yaradılmış müəssisə və təşkilatlardır. Bu, vergi məcəlləsinin 13.2.2-ci maddəsində göstərilmişdir. Lakin bu anlayışdan gördüyünüz kimi burada müəssisə anlayışından istifadə olunur. Yəni, hüquqi şəxs dedikdə bu, Azərbaycanda və xaricdə təsis olunmuş müəssisə nəzərdə tutulur. Bəs müəssisə nədir? Biz ona bir diqqətə yetmək istərdik. Vergi məcəlləsinin məqsədləri üçün müəssisə sahibkarlıq fəaliyyətini həyata keçirən və bu cür fəaliyyət üçün yaradılmış qurumlar deməkdir. Bu qurumlar adətən 3 qrup üzrə qruplaşdırılır. Yəni müəssisələr 3 qrup üzrə qruplaşdırılır. Birinci qrupda Azərbaycan Respublikasının qanunvericiliyinə müvafiq olaraq yaradılmış hüquqi şəxslər nəzərdə tutulur. Yəni bu hüquqi şəxslər Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq yaradılır. Növbəti qrupda, yəni müəssisə anlayışı ilə əhatə olunan növbəti ikinci qrupda isə Azərbaycan qanunvericiliyinə müvafiq yaradılmış hüquqi şəxslərin sərbəst balansa və cari və ya digər hesablara malik olan filialları, struktur bölmələri və digər ayrıca bölmələri daxildir. Və nəhayət, üçüncü qrup müəssisələr aid olan şəxslər isə xarici dövlətin qanunvericiliyinə uyğun olaraq yaradılmış hüquqi şəxslər, korporasiyalar, şirkətlər, firmalar və digər analoji, habelə onların filialları və daimi nümayəndəlikləri nəzərdə tutulur. Biz sizə müəssisə anlayışını detallı şəkildə izah etməkdə məqsədimiz
növbəti slaytlarda biz ətraflı şəkildə onların gəlirlərinə diqqət edəcəyik. Və bu kateqoriyalardan aid olaraq gəlirlər də özü fərqlənəcək və vergi dərəcələri də müxtəlif formada təqdim olunacaqdır. Əlbəttə ki, həmin müəssisələr öz fəaliyyətlərini həyata keçirərkən sahibkarlı fəaliyyətlə də məşğul ola bilərlər və qeyri-kommersiya fəaliyyətlə də məşğul ola bilərlər. Sahibkarlı fəaliyyəti dedikdə, burada şəxsin müstəqil surətdə həyata keçirdiyi əsas məqsədi əmlak istifadəsindən, malların təqdim edilməsindən, işlərin görülməsindən və ya xidmətlərin göstərilməsindən mənfəət götürülməsi ibarətdir. Yəni, bu, öz şəxsi əmlakından və mallarından istifadə edərək mənfəət götürür. Lakin qeyri-sahibkarlı fəaliyyətində bu əksinədir. Həmin fəaliyyətin əsas məqsədi, qeyri-kommersiya fəaliyyətinin əsas məqsədi gəlir götürmək deyil. Sadəcə, müəyyən ictimai tədbirləri, müəyyən ictimai funksiyaları yerinə yetirməkdir. Bu baxımdan bu şəxslər qeyri-kommersiya fəaliyyəti hesab olunur. Lakin həmin şəxslər müəyyən kommersiya fəaliyyəti göstərərlərsə, onların həmin hissə üzrə fəaliyyəti kommersiya fəaliyyəti hesab olunur və vergi məcəlləsinə uyğun olaraq vergiyə cəlb olunur. Biz bu məsələləri qeyd etməkdə məqsədimiz müəyyən bir nəticəyə gəlməkdir. Məhz nəticə bu slaytda göstərilmişdir. Yəni, yalnız sahibkarlıq fəaliyyətini həyata keçirən və bu cür fəaliyyət üçün yaradılan müəssisə mənfəət vergisinin ödəyiciləri hesab olunur. Yəni, müəssisələr müxtəlif cür yaradıla bilər, müxtəlif məqsədlər üçün yarada bilər. Bu müəssisələrin vergi ödəyicisi, yəni mənfəət vergisi ödəyicisi hesab olunması üçün ilk növbədə həmin müəssisələr sahibkarlıq fəaliyyəti həyata keçirməlidir və bu cür fəaliyyət üçün yaradılmalıdır. Yəni, sahibkarlıq fəaliyyəti həyata keçirilməyən müəssisələr mənfəət vergisi ödəyicisi də hesab olunmurlar və o sahədə diqqət yetirilmir. Növbəti nəticə ona ibarətdir ki, qeyri-kommersiya fəaliyyəti ilə məşğul olan hüquqi şəxslər ictimai birliklər, fondlar, xeyriyyə təşkilatları və s. sahibkarlıq fəaliyyətindən gəlir istisna olmaqla mənfəət vergisinin ödəyiciləri deyillər. Yəni, onlar birmənalı olaraq mənfəət vergisi üzrə vergiyə cəlb olunmurlar və heç bir halda öhdəliklə daşımırlar. Çünki onların əsas məqsədi gəlir getirmək deyil. Onların əsas məqsədi müəyyən könüllülük əsasında ödənilmiş haqlar hesabına, üzvlük haqqı hesabına müəyyən funksiyaların, ictimai dəstəyin göstərilməsidir. Və nəhayət, hüquqi şəxslərin mənfəət vergisi Azərbaycan Respublikasının və ya Naxçıvan Respublikasının dövlət büdcəsinə ödənilir. Bu halda bir istisna da var ki, bələdiyyə mülkiyyətində olan müəssisələr, yəni hüquqi şəxslərin mənfəət vergisi isə bələdiyyə büdcələrinə ödənilməlidir. Bax, biz artıq konkretləşdirdik ki, sizinlə birlikdə müəssisələr sahibkarlıq fəaliyyətində məşğul olarlarsa, onlar mənfəət vergisinin ödəyicilərinə hesab olunur. Vergi ödəyiciləri mənfəət vergisi tutmasının məqsədləri üçün iki qrupa bölünür. Rezident müəssisələr, qeyri-rezident müəssisələr. Bu iki qrupa bölməkdə bizim məqsədimiz onların tam vergi öhdəliyi daşıması, yəni dünya üzrə əldə etdiyi gəlirlər üzrə tam vergi öhdəliyi daşımasıdır, yoxsa qismən, yəni Azərbaycan mənbələrinə əldə etdiyi öhdəlik üzrə vergi daşımasından ibarətdir. Azərbaycan Respublikasının rezident müəssisələri mənfəət vergisinin ödəyiciləridir. Yəni Azərbaycan Respublikasının rezidentləri hamısı mənfəət vergisinin ödəyiciləri hesab olunur. Eyni zamanda Azərbaycan Respublikasının qeyri-rezidentlər, yəni Azərbaycanda müəyyən daimi nümayəndəli fəaliyyət kimi fəaliyyət göstərən və rezident hesab olunmayan qeyri-rezidentlər burada əldə etdiyi fəaliyyət üzrə, yalnız Azərbaycan mənbələrinə əldə etdiyi gəlir üzrə mənfəət vergisinin ödəyicisi hesab olunurlar. Lakin vergi məcəlləsində vergi ödəyicisi sayılmayan şəxslər də, yəni mənfəət vergisi ödəyicisi sayılmayan şəxslər də nəzərdə tutulmuşdur. Bu şəxslər vergi məcəlləsinin 219.5-ci maddəsində göstərilən şəxslərdir. Bu şəxslər əsasən sadələşdirilmiş vergi ödəyicisi kimi fəaliyyət göstərən şəxslərdir. Yəni, bildiyiniz kimi Azərbaycan Respublikasında sadələşmiş vergi sistemi də tətbiq olunur. Bu sistem üzrə illik dövriyyəsi 200 mindən manatdan aşağı olan fiziki və hüquqi şəxslər bu sistem üzrə qeydən keçə bilərlər. Əgər hüquqi şəxs illik dövriyyəsi 200 min manatdan aşağıdırsa, o sadələşdirilmiş vergi sistemini tətbiq etmək qərarına gəlirsə, bu halda o, mənfəət vergisinin ödəyicisi hesab olunmur. Lakin bu mənada sadələşdirilmiş vergi ödəyicisi olmaq hüququndan istifadə edən hüquqi şəxslər vergi bu mənfəət vergisi ödəyicisi sayılmırlar. Avtonəqliyyat vasitələri ilə, yəni beynəlxalq yük daşımaları istisna olmaqla, Azərbaycan Respublikasının ərazisində yük daşımaları həyata keçirən hüquqi şəxslər
Bunlar sadəleşmiş vergi ödəyicisi kimi fəaliyyət göstərirlər, onlar mənfəət vergisinin ödəyicisi deyirlər. Mənzil tikintisi fəaliyyəti ilə məşğul olan hüquqi şəxslər, bunlara da sadəleşmiş verginin xüsusi növü tətbiq olunur. Onlar mənzil tikintisi fəaliyyəti ilə məşğul olaraq xüsusi qaydada vergi ödəyirlər və mənfəət vergisi çərçivəsində vergiyə cəlb olunmurlar. Və nəhayət, idman mərc oyunlarının operatoru və satıcıları olan hüquqi şəxslər. Bax, bu şəxslər də sadəleşmiş vergi ödəyiciləridir və onlar xüsusi qaydada, xüsusi dərəcələrlə vergiyə cəlb olunurlar və onların fəaliyyəti mənfəət vergisi tutmasının normalarına daxil edilmir. Biz bugün sizinlə mənfəət vergisi ödəyicisi, hüquqi şəxs anlayışı və bu sahədə ödəyici sayılmayan məsələlərə diqqət edirdik. Növbəti dərsimizdə artıq mənfəət vergisi ödəyicilərinin gəlirlərinə diqqət yetirəcəyik və bu gəlirlərin təsnifatına uyğun olaraq xərclər anlayışları və xərclərin hansı nəzərə alınıb, nəzərə alınmaması məsələlərinə ətraflı fikir verəcəyik. Diqqətinizə görə təşəkkür edirəm.